İşsizliklə bağlı verilişimizə müraciət edən Vətən Müharibəsi iştirakçısı yeni işlə təmin olunub. Bu dəfəki reportajımızda Samik Qulu Sadiqoğlunun problemini işıqlandıracaq. 1996-cı il təvəllüdlü olan Samik ali təhsilini Türkiyədə alıb. Süleyman Demirəl Universitetinin Turizm və Otelçilik Fakültəsini bitirib. 2019-cu ildə təhsilini başa vuran müsahibim həmin ilin oktyabrında Dövlət Sərhəd Xidmətində həqiqi hərbi xidmətə başlayıb. Ötən ilin sentyabrın 27-sində müharibə başlayanda o da döyüşlərə qatılıb. Bu ilin aprelində ordu sıralarından tərxis olub. Hazırda isə ən böyük problem işsizlikdir. Turizm sahəsini çox xoşlayıram. Yəni indi belə deyim də, insanların ünsiyyətdə olmağı xoşlayıram həddindən artıq. Yəni o baxımdan da turizm sektorunda işləmək istəyirəm yəni. Samiqin atası Sadiq bəy isə qeyd edir ki, oğlu əsgərlikdən qayıtdıqdan sonra düzdür, yaralanmamışdı, amma bəzi müalicələr aparılmalı idi. Mən özüm də fəhli işləyən adamam. Həm oğlumun müalicəsini etdirmək, həm də ailəmə baxmaq çətin olur. Ona görə də oğlumun özü işləsə, heç olmasa öz müalicəsini özü etdirər. Bir dənə tək MRT-si 90-100 manatdır. Bunu alıb tutaq ki, elətdirdin. Bunu müalicə elətdirməyəndən sonra nəyə aparasan MRT elətdirəsən? Aparmışam poliklinikada salınıb, bir-iki yerə xəstəxanaya da aparmışam. Amma gəl ki, bax, baxırsan ki, çatdırmaq olmur da bunun şeyin. Hələ heç bilmirəm belindəki nədir, nə deyil, onu elətdirməmişəm. Onu yalandan danışmağın da yeri yoxdur. Bu məsələnin həlli ilə bağlı bizə yardımcı ola biləcək qurumla əlaqə saxladıq. Dövlət Məşğulluq Agentliyinə Samik Qulu ilə bağlı müvafiq məlumatları ötürdük və tez bir zamanda da cavab gəldi. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən keçirilən məşğulluq marafonu çərçivəsində Samik Qulu özəl şirkətlərin birində, dəqiq desəm Dalğa Biç istirahət mərkəzində işlə təmin olunacaq. Müraciət bizə daxil olandan sonra operativ olaraq araşdırmalara başlanıldı, vətəndaşla əlaqə saxlanıldı. Onun bilik və bacarıqlarına, ixtisasına uyğun vakansiyalar vətəndaşa təqdim edildi, təklif olundu. Onun CV-si işə götürənlərə təqdim edildi və artıq Samik Qulu münasib işlə təmin olunub. Onun bilik və bacarıqlarına uyğun olan işlə təbii ki, vətəndaşın da öz razılığı və seçimi əsasında o bu günlərdə sənədləşdirmə işləri başa çatdıqdan sonra öz əmək fəaliyyətinə artıq başlayacaq. Qeyd edək ki, dəniz kənarı əyləncə mərkəzində çalışan Samiqin əmək haqqı da normaldır. O, ilkin olaraq mərkəzin qeydiyyat bölməsində fəaliyyətə başlayacaq. Yay mövsümü başa çatandan sonra isə yeni işə cəlb ediləcək.